Salam dəyərli izləyicilər. Bu gün sizi Binə qəsəbəsi İmam Həsən məscid yolunda. Əsas yola 150-200 metr məsafədə belə bir gözəl üç otaqlı evimizin təqdimatına gəlmişik. Evimizin böyürlərinin arxasından keçid etmək mümkündür. Bu evimizin çöldən görünüşü bütün kommunallar qaydasında dövlət suyuna kimi, Azər suyuna kimi hazır. Koridor sistemi 8 daş kürsüdən ibarətdir. Aboylarına kimi bahalı aboylar vurulub. Sağda çox geniş belə bir qonaq otağımız var. Evimiz kurqavoy cüt daşdan ibarətdir. Bura birinci yataq otağımız. Bura sanitar qovşağı. Burada evimizin ikinci yataq otağı. Burada da mətbəx hissəmiz yerləşir. Evimizin ilkin satış qiyməti 58 min manat. Real alıcıya yenə də endirim olacaq.